Elleri patkada var. Hansını seçiyorsun? Tezə gələn mallarımız var. Kardeşini. Sen hoşuna gələn modelin deyilən patkadan birisin. Yeni gələn bak köftalarımız bunlardan. 3 manatadır. Çeşitleri, razmerleri. Bak fabrikasına içeriden de bakabilirsiniz. Tut bunu bayağı. Gördüğünüz için bak. Üstünde etiketine bakın. İçinde etiketine bakın. Türkiye'nin de. Etiketi yaxşı tut koy görsənsin bak. Etiketin axırına bakın. Türkiye'nin de. Hamısı 3 manatı bak bunların. Patkalarda, paketler, azmelleri inendi. Sonra başka neler var orada? Yani çeşitler çoxdur. Böyle her tür modellerimiz var. Çitay da var, tüş de var, karışıqdır. Başka neler var orada? Oo, Levis de geçecektir. Birbirinden güzel koftalar hamısı böyle. Razmelleri, patkalarda da var mısın? Onlar Türkçünün. Ne lazımdır? 3 manatdır hamısı. Hamısı 3 manatdır. Bəli. Ne görürsən hamısı, bəli. Her tür modeller var. Kişi için yok, kadın için de esas kardeş. Biz kadın, kişiler almır. Bir tane alırlar, gelir bir de bir ilden sonra gelirler. Kadınlar her gün alır. Böyle de var. Hamısı patkada, razmerleriyle. Görürsünüz bak, evde giymeye, çölə bayda giymeye, her tür koftalarımız var. Götür de, dondu o da bir. Sen de götür. Hamısı 3 manatlı hanım. Bəli. Onları da götür, baxaq. Sonra ne var orada? Bir-birinden güzel koftalar. Hamısı bak, materialları güzel. Sonra başka ne var? Türkiye'de. Büyük beden de. Özü çok büyük beden. Çok güzel. Eşek de materyalar. Kolda duzun. Beğendi bir arkadaşlar. O bile sporlar var. Bu Türkiye'de. Hamsa paketler, patikalarda razmelerini. Başka neler var? Bir cesar koftalardan bakalım. Sade bir materyal. Siz hansı xoşunuza gəlir göstərin xanımlar verəcək. Biraz aşağısın. Ay sağ ol. Hamısı onların 3 manat. Razmerləri var, şalvarlardan da hamısı var. Aşağı sal, aşağı sal, biraz aşağıda. Ay sağ ol, düşmür yaxşı, əba burada ərəcə. Başka neler var, göstərin. Şüç, şüç. Ne? Hamısının var, o standartdır. Belə az var, var, razmerləri var. Onu biraz yaxına çək. Göstər, hansını sil köməklə ver ona. Ver bunu mənə. Hə. Ona köməklə. Qoy ora paketi, hələ seçirlər. Sonra, gözəl resimkası var, bəli. Hamısı bir-birindən qəşəkdir, hamısı gözəl. Razmeri var xanım, sən göstər versin. Razmeri var xanım, sən göstər versin. Razmerləri də var hamısı. Aşağı. O kadar yukarı kaldırma. Sen aşağıda. Kötüle ha, görsen. Siz gösterin versin alsın siz. Şelale kızlar bir tane paçete şeye bakın. Gelin görün alsın siz çömeyin.
var. Bir daha var. Sen göster, seçirin. Başka ne var? Göster, koy, hamı görsün. Ben böyle bir şeydi, var, doğru dedi. Fanda, ha, o da kaşın. Bu da çektim. Sonra? Ben böyle bir şey var. Orta tanımlar şu rezimelerine, her rezimede bir rakip Hər cür model, uzun şalvar, üstü koftalar da var. Toptan alan müştərilərimiz, indirimlərimiz var. Buyurub mağazamıza gələ bilərsiniz. Mağaza açmaq istəyən, yəni, böyük mal almaq istəyən, 3000-4000 ədəddən də yuxarı almaq istəyən üçünlərdə indirimlərimiz var. Çox böyük alan müştərilərdə indirimlərimiz var. Buyurun, nə vaxt istəsəz mağazaya gəlin. Əlaqə nömrələrimiz var. Ünvanımızı tapa bilməsəz, əlaqə nömrəsi sahibimiz var. Əlaqə nömrəmiz var. Paylaşmışıq. Əlaqə saxlayan bizdən dəqiq yeri ünvanı deyil. Sədərət Ticarət Mərkəzində sıra 5, korpus 2, mağaza 20. Əlaqə nömrəsi var, əlaqə saxlayın. 050-771-93-55. Buyurub, nə vaxt istəsəz, buyurun, gəlin. Toptan alanlarda da indirimlər var. YouTube'da da varıq, YouTube səhifəsində də var, hər yerdə varıq. Səkirəm. YouTube'da da var, hər yəndə varımız. Şalvarlardan da hər cür modelləri var. Çeşidləri çoxdur. Qara sadə, bu cür böyürlərində xatı filanı. Hamısı paçqalarda razmirləri iləndir. Toptan istəyən olsa paçqalarla da veririk. Paçqada 10 ədəd olur lasinlərdən də, şikoftalardan da var paçqada 10 ədəd olanı var, 4 ədəd, 5 ədəd olanı var, paçqadan da verə bilərik, problem yox. Siz xoşuza gələn modeli deyin, qızlar çıxardıb yığıb verəcək, narahat olmayın. Hamısı paçqada, paketdə var. Kampaniyamız həmişə davam edir, həmişə də bu qiymətdir. Nə vaxt gəlsəz, bu qiymətə satırıq. 3 manatdır, bütün hər, yəni elə bir şey, sezon boyu bütün hamısı 3 manatdır. Yenə deyirəm, toptan alan müştərilər olsa indirimlərimiz də olur. Əlaqə nömrələrimizi paylaşmışıq, yerimizi tapa bilmədik. Olur, sədərə indi böyükdür. İndi başqa-başqa yerlərdə səhv salmasınlar. Bizim filialımız yoxdur. Yəni, biz ayrı bir yerdə 5-ci sırada içəri tərəfdəyik. 5-ci sıra, 2-ci korpus, mağaza 20. Nə vaxt istəsəz, buyurun, gəlin. Hər cür modellər olur, hər gün mal gəlir. Gündəlik mal gəldi də paylaşıram. Paylaşımlarını da izləyin, baxın. Yəni, çeşid hər cür şey olur. Donlar olur, şalvarlar olur. Elə bir şeylər olur ki, valla, seçib götürmək lazımdır, sıra zonu gəlib. Olsa belə toptanlar gəlir alır deyə, tez satılır mallar bizdə.